Bu sevgi nağılım yarıda qaldı. Gah gəlirsən, gah gedirsən, vəfasız. Kaş ki, bu qəlbimi verməzdim sənə. Dərd üstə dərd calayırsan, vəfasız. Səni gözləyəcəm dedim, bilirsən. Sən çox gecikmisən, sən gec gəlirsən. Yalan deyənlərə utan deyirsən. Sən nə üçün utanmırsan, vəfasız? Zamanla düzəlməz vurduğun yara. Yar, məni unudub gedirsən hara? Sındırıb qəlbini eylədin para. Sən sevməyi bacarmadın, vəfasız. Sən sevməyi bacarmadın, vəfasız.